Biz həkimdən çox xahiş etdik, ancaq danışmağa yəni icazə vermədi. Çünki nəzakət yaxşı vəziyyətdə deyil. Ayın 24-ü Xocalıda qazıntılar aparılan zaman meyitlərdən birinin qardaşı Akibə aid olduğunu bizə danışdı, yəni görübdü. Çünki o 26-cı gün onlar ayrılan vaxtı Akif düşmənlə döyüşə gedib, yəni nəzakət də kəndə doğru qaçdığı zaman Akifin əynində hansı paltarın, paltonun, papağın, kurtkanın, yəni hətta ayaqqabısının, şalvarının belə nə olduğunu nəzakət bizə danışmışdı. Və orada qazıntılar aparılan vaxtı oradakı meyitlərdən birinin Akifə aid olduğunu dedi və yanındakı da yaxın qohumlarımızdan biri Məhiyyəddin və Şirastana aid olduğunu dedi. Həmin hadisə günü nəzakət tək qardaşın deyil, bacısında, anasında, qardaşı oğlunda, əmisi oğlun, əmsinin yoldaşları, yəni bir çox dayısı qızın, bir çox qohum əqrabası nəzakət itirmişdi. Və 24-cü günü meyidi gördüyündən sonra, yəni paltarları görüb tanıdıqdan sonra nəzakət infarkt keçirdi. Yəni hələ də vəziyyəti yaxşı deyil. Biz çox xahiş etdik ki, bir neçə kəlmə o danışdı, yəni özündən eşidək, ancaq mümkün olmadı, yəni onu danışmalı mümkün olmadı. İndi görək nə vaxtı yaxşı olar, nə vaxtı inşallah ki, dedikdə yaxşı olar. Allah şəfası versin, yaxşı olan vaxtı inşallah ki, özü, yəni o Akif vaxtda digər şəhidlərimiz haqqında məlumat verər.